Herkese salam, yeni vloga başlayıram. Kosmetologa gelmiştim. Buradan çıxdım, dedim başlayayım vlogumu çəkməyə. Bilirəm bu aralar gec vloglar çəkirəm. Sizin də qızartılarına fikir verməyin. İğnə vurulub. Məndə qaz ayaqları var idi. Botoks elətdirdim. Çalışıram, hər dəfə deyirəm 6 aydan bir gələcəm kosmetologa. Amma elə olur ki, ildə bir dəfə olur. Onu bir türlü ildə 2 dəfə eləyə bilmirəm. Önce onu qeyd edim ki, bu vlogda olanların hamısı ayrı-ayrı günlərdə baş verənlərdir. Hərəsini bir gündə çəkmişəm. Hamısını bir yerə yığıb bir vlog halına gətirdim ki, sizlərlə bölüşüm, necə keçir günüm. Onu deyim ki, gözəl bir şeylərə başım qarışıb. Ona görə 2 gündən bir vlog atmıram kanalıma. Çalışdığım qədər həftədə bir dəfə olsun artıq vlog paylaşıram kanalımda. Həm də ki, mən Instagram səhifəmi də işlədirəm deyə ikisi bir arada çətinlik çəkirəm. Həm də şəxsi işlərimə görə çox çətinlik çəkirəm. Ona görə çalışdığım qədər və YouTube kanalımda hər həftə vlog paylaşacağım. Mümkün qədər. Yəni bu 2 dəfə də ola bilər, bir dəfə də ola bilər. Çünki məni Instagramda da izləyənlər var. Orada da maşallah olsun gündən-günə səhifəm böyüyür. Ona görə çalışıram ki, orada da paylaşım. Orada məni izləyən izləyicilərim kimin Instagram səhifəsi varsa, məni oradan izləyə bilərsiniz. Ne oldu? Oğlama edirəm, pomidorları da tökdüm. Biber, soğan, pomidor. İndi göğü koyacağım üstüne. Da göğü. İndi üstüne bir stəkan su töküb koyuram pişirməyə. Oğlama hazırdır. Böyle ki suyu çıxır biraz. Ayaqdan qaynadıram. Neçə saat, 2 saatdır. Ləzzətli görsənir ha. Güzəldir. Göz haqqınızda hava verin. Allah. Ellerinize sağlık. Aç istəyirəm. Süper riskli bir şey. Sıra altıya bak. И был среди них очень необычный парень. Aha, все, бра-бра. Джеймс. Он любил карандаши и краски, но еще больше Джеймс любил придумывать истории и делиться ими с tоварищами. Alberto, look at me, look. ¿Te gusta? Burada oturarım. Gel bir burada otur. Sí, sí. Kenapa tu berdua jangan Minyonlar üçün mənim uşaqlarım ürəyi gedir. Bilirəm ki, bütün uşaqların sevimlisidir. Mən də minyonları xoşlayıram. Mən minyona baxanda hardasa 2010-11-ci illərdə baxmışam. Heç onda hələ Azərbaycana gəlməmişdi. O vaxtdan izləyirəm bunları. İndi də uşaqlarım dəhşət sevirlər deyə. Mamanın da təbii ki, ürəyindən olduğuna görə kinoteatrlarda olduğu gün, həm başlayan günü ayın 9 olmuşdu. Bilet tapmadıq, çatdırmadıq daha doğrusu. Səhərsi günü belə gəldik, bilet aldıq, 3 nəfər oturduq, baxdıq. Oradan da çox xoşum gəlir. Mən ümumiyyətlə uşaqlarım belə kinoteatra gedəndə dəhşət sevirəm, çox sevirəm. Yəni böyüklər üçün olan kinodansa uşaqlar üçün gəlib oturmağı çox xoşlayıram. Elə bilirəm ki, nağıllar aləmindəyəm. Oradan da mənim üçün çox böyük dəyişiklik olur. Məsləhət görürəm ki, siz də sınayasınız. Onu da qeyd edim ki, Rahimin ilk dəfədir ki, kinoteatra gəlir, ilk kinosudur. Deyir ki, Troyanımıza yoxdur, adətən misal edib belə şeylərə fikir verir. Sadəcə Tural işdə olduğuna görə uşaqlar da çox istədi deyə Turalsız gəlməli olduq. Выпустил свой
Seni kestim. Ortadan da bölüm. Evet. Bunu Arazdan almışam. 59 qəpiyə almışıq axşam. Şimdi pişirək. Bismillahirrahmanirrahim. Ne vaxt kərə yağımızı vurmuşuq buna? Ne bileyim şey vurursan sürtürsen yersin. Çox xoş deyirsən. Bilmiyorum ama hamı yerinde tarifini. Ben sonra tutuyorsun. Buranı gəldim ki, təmizləyim. Biraz güzgü bizdən. Uşaqlar əlləri vurur deyə tez-tez çiplənir. Onu siləcəm. Bu yadınızdadır da. Buranın mənə həddəsi idi. Bu qutusunu atmamışam. Milad içinə belə şeylər inir. Güzeldir. Ona görə atmamışam. Dərmanlar uşaqlarda xəstələnib dəhşət öskürürlər. Niyə? Dərmanlarımızda bu tindini hələ də içirəm, bitirməmişəm. Nivaya sirop almışam, öskürürdü. Buradakı yağdır. Həmən dazotu yağıdır, bundan istifadə edirəm. Mən onu deyim ki, o tindini içənlə mənim fikir vermişim ki, allergiyam sakitləşibdir. Allergiyam söndürür, doğrudan da deyildiyi qədər var. Mən qaşılıqlı mikrofon videosu mağazı edilir. İçində qəpiklər olur. Buranın ən azı tez-tez mənə güzgüsü falan görünmə çəkiləni silmək istəyirəm. Sonuncu dəfə mən bunu, bu meyvələri satırdım. Qoyun bura. Sonuncu dəfə mən bu meyvələrimi satırdım. Vermişəm 2 dənə səhifəyə. Hələ ki bir şey yoxdur, bir xəbər yoxdur. Bilmirəm. Əsas bilirəm ki, indi alınır, stenka falan alınmır da. İndi divandır, stoldur, stuldur, şifanerdir, olsun, taxtı. Bu kirayə vermək üçün bundan alırlar. İşləmiş. İşləmiş ondan alırlar, ona görə elə də tələbatlı deyil də, yəni. Artıq belə şeylər alaymışdır. Nə vaxt istəsələr sataram. Olmasa belə başqa bir fikrimiz də var. Niyə də gec bu paylaşıram? Açığı gözəl şeylərə başım qarışır. Əsas odur. Yayınlarda mən belə oluram. Çünki işləyirəm deyə. Yayda işimiz, gücümüz sərbəstlik olur. Öz işlərimizi, şəxsi işlərimizin arxasınca qaçırıq. Necə olur güzgü çirklərlə bilmirəm. Tez-tez çirklər bu güzgü. Uşaqlar eyilir bizdə. Bilirəm ki, mənim ən çox vloqlarımın içində təmizlik vloqunu bəyənirsiniz. Ona görə də günlük
Düzdür, çox təmiz işləri görürəm. Sadəcə olaraq burada hamısını çəkib yerləşdirə bilmirəm. Həm çünki çəkiş edəndə işdə gec görürəm, vaxt itirmiş oluram. Ona görə müəyyən bir qismini elə belə çəkdim sizin üçün. Bilirəm ki, bütün xanımlarımız elədir, evdə bütün günü haransa mütləq tozun alırlar. Bu hər gün baş verən bir şeydir. Bunu da sizinlə bölüşmək istədim. Onu da deyim ki, əgər mənim kanalıma abunə deyilsinizsə, mütləq kanalıma abunə olub mənə dəstək olmağı unutmayın ki, mənim motivasiya yolum burada vloqları tez-tez paylaşım. Bilirsiniz ki, mən burada sizlə bir çox şeyi, həyatımda baş verən ümumiyyətlə sizlə səmimi şəkildə bir çox şeyi paylaşıram, bölüşürəm. Bəzi şeylər də var ki, sizlərlə bölüşmək üçün səbirsizlənirəm və onun da vaxtının gəlməyini gözləyirəm. Səbəblər də ona görədir. Vlog gec paylaşmamın səbəbləri ona görə idi və bundan sonra çalışacağam ki, hər həftə bir dəfə, 2 dəfə də olsa, demirəm əvvəlki kimi bir həftəyə 3 dəfə, 4 dəfə vlog paylaşım. Ancaq həftəyə ən azı 2 dəfə və yaxud da ki, bir dənə vlog paylaşmış olacağam. Yaxın zamanda hər şeyi sizinlə bölüşəcəm. Ona görə də məni izləmədə qalın. Mənə dəstək olmağı unutmayın. Yaxınlarınızla bölüşməyi unutmayın. Növbəti vloglarda görüşərik.